Gəmi ilə gəzintiyə paytaxtın gözəllik rəmzlərindən sayılan dəniz kənarı bulvardan başladıq. Sahil boyunca uzanan füsünkar gözəlliyi daha yaxından seyretmək üçün əvvəlcə bilet aldıq. Bilet böyüklər üçün 5 manat, 5 yaşa qədər uşaqlar üçünsə ödənişsizdir. Bu həftə sonu gəzməli, görməli üçün hara gedək deyib, yolumuzu Xəzərin sahilində yerləşən Mirvari gəmisinə saldıq. Gəldik ki, paytaxtın səs gündən qaçıb Xəzərin sahilində dincələk. Əgər gəmi ilə gəzintiyə çıxmaq istəsəniz, günün ikinci yarısında gəlin. Sərnişinlərin tələbatına uyğun olaraq, gəzintilər günorta təxminən saat 4-dən axşam gecə yarısına qədər davam edir. 3 mərtəbədən ibarət olan bu gəmidə eyni zamanda 650 nəfər səyahət edə bilər. Gəminin digər fərqli və maraqlı cəhəti ondan ibarətdir ki, gəminin 2 qapalı zalı var. 3-cü mərtəbəsi isə açıqdır. Burada Xəzərin mavi dalğalarına baxıb dincələ bilərsiniz. Sözlə Xəzərin mavi dalğalarından zövq alıb dincəlmək istəyənlər üçün gözəl şərait yaradılıb. Sərnişinlərin daha çox uşaqlar olduğunu nəzərə alıb, burada onlar üçün quru yeməklərin satışı da təşkil olunub. Türkiyə istehsalı olan Mirvari gəmisi artıq Xəzər dənizində 7 ilə yaxındır ki, sahilə yan alır. Gəzinti zamanı kapitan otağına da başvurub, gəminin necə idarə olunduğunu da öyrəndik. Gəzib gəlib kapitan körpüsünə çatmışıq. İndi dənizə doğru gedirik. Görək kapitanın bizə nə deyəcəkləri var. Buyurun. İlk öncə Mirvari gəmsinin kapitan köpüsünə xoş gəlmişsiniz. Mən Mirvari gəmsinin kapitanı sizi salamlayıram. Bax, bu gördüyünüz radar qurğusudur. Məhdud görünüş şəraitində aktiv istifadə olunan qurğudur. Günün qaranlıq vaxtlarında aktiv istifadə edirik. Gözlə görünməyən hədəfləri və yaxud da məhdud görünüş olanı görməyən hədəfləri biz aşkarlayır və biz qəzanın hər hansı bir, məsəl üçün, xoşa gəlməz hadisənin qarşısına vəziyyət almaq üçün radar məlumatlarından istifadə edirik. Koordinatlarımızı göstərən, məsəl üçün, GPS navigator cihazı var, hansı ki bizim peykan tinələ vasitəsilə qəbul edir gəmi koordinatlarını və 20 metrə qədər dəqiqliklə bizə ötürür. Bax, görürsünüz, orada məsəl üçün nəsə obyekt var. Xəritəyə baxırıq, orada məsəl üçün heç bir obyekt yoxdur, o nəsə şübhəli obyektdir. Biz, məsəl üçün, binokul vasitəsilə, dürbün vasitəsilə baxırıq, dəqiqləşdirir ki, o nə ola bilər. Ümumiyyətlə, gəmiyə ayaq basan sərnişinlərə nə tövsiyə eləyərdiniz? İlk öncə, yəni burada heyət üzvlərinin təlimatlarına, tələblərinə qeyri-şəxsiz, məsəl üçün, riayət edilməlidir. Çünki heyət üzvləri, əgər sərnişin gəmiyə ayaq basdırsa, onun təhlükəsizliyinə kapitan, gəmi kapitan kimi mən və heyət üzvləri biz olanın təhlükəsizliyinə, yəni vəzifəmizdir bizim təhlükəli təmin etmək. Ümumiyyətlə, dənizdə, gəmilərdə üzmə qaydaları var. Hansı ki, o tələblərə sərnişinlə riayət edilməlidir. Təhlükəsizlik qaydaları, yanın təhlükəsizlik qaydalarına riayət edilməlidir. Müsahibimlə söhbət zamanı məlum oldu ki, o kapitan kimi 3 ildir ki, fəaliyyət göstərir. Dediyi bir fikri isə heç vaxt unutmayacağım. Dənizdə havanın sakit olmasına aldanmayın, amma dəniz havası başqadır. Odur ki, az büdcə ilə ürəyinizcə istirahat etmək istəsəniz, onda Xəzərin sahilində sizi gözləyən Mirvari gəmisinə gəlin.